Mən narko baronam, mən səni üçün niyəm ki, sən halal zəhmətlə mən pul qazaram, sənlə dükan alıqsat eləmişəm, sən niyə mənim pulumu türmələrə yardım eləməlisən? Salyan rayon sakini İman Xaxıyev iddia edir ki, həm yerlisi Rahib Quliyev onun etibarından sui-istifadə edərək 24 min manatını mənimsəyib və bununla bağlı dəfərlərlə hüquq mühafizə orqanlarına müraciət etməsinə baxmayaraq, işə obyektiv baxan yoxdur. Şikayətçi iddia edir ki, Rahib Quliyev özünü xüsusi dövlət mühafizə xidmətində işləyən qohumuna güvənərək bu hərəkətləri edir. İman Xaxıyev əlavə edib ki, bu Rahib Quliyevin ilk dərəduzluq əməli deyil. Bir neçə dəfə Salyan rayon prokuroru Firdovsi Nemətliyə məsələ ilə bağlı müraciət edən şikayətçi deyir ki, prokuror işə baxmaqdan yayınır. Məsələ nədən ibarətdir? Məni bu günləri məsələmin, problemin ictimailəşdirməyimin səbəbi nədir? Dələduzun, Salyan rayon Kürqaraqaşın kənd sakini, Dələduz və Reket, Quliyev Rahib Ramazan oğlunun mənim etibarımdan və öz fiziki qüvvəsindən su istifadə edərək mənim 24 min manat pulumun mənimsəməsi və hüquq mühafizə orqanlarının obyektiv araşdırma aparılması. Məsələ ilə bağlı dəfələrlə saysız-hesabsız sayda Salyan rayon prokuroru Firdovsi Nemətliyə, Firdovsi Nemətli tərəfində məsələyə hüquqi qiymət verilmədiyi üçün baş prokuror 3 dəfə şəxsən baş prokuror Zakir Qaralova şəxsən qəbulunda olmuşam və rəsmi şəkildə müraciətimi vermişəm, təqdim eləmişəm və şifahi şəkildə də müraciətimin məzmunun açıqlamışam. Zakir Qaralovun tapşırığı əsasında baş prokurorun müavini Rüstəm Suvov məni qəbul edib 3 dəfə. Yenə də məsələyə heç bir hüquqi qiymət verilməmişdir. Qarşı tərəflə dəfələrlə, qarşı tərəfin özünü dostlarının iştirakı ilə, təklikdə, dəfələrlə ona müraciət eləmişəm. Mənə dedi ki, sənə pul vermirəm. Niyə görə? Çünki sənin pulu dedi, mən türmələrə yardım eləmişəm. Dedim, mən narko baronam, mən səni üçün niyəm ki, sən halal zəhmətlə mən pul qazaram, sənlə dükan alıqsat eləmişəm, sən niyə mənim pulumu türmələrə yardım eləməlisən? Hansı səbəbdən? Məndə 49 dəqiqəli səs yazısı da var. Səsi yazılmış disk var. Dəfələrlə, müraciətlərimlə, rəsmi müraciətlərimlə paralel olaraq diskləri də təqdim eləmişim. Bilərəkdən bir nüansı da qeyd edeyim. Demək, material üzrə araşdırma Salyan rayon polis şöbəsinin sabiq müstəntiqi Sahib Səfərovun icraatında olmuşdur. Sahib Səfərovun çatdığı qərarlar, yəni qərarların məzmunu nədən ibarətdir? Cinayət işinin başlanılmasının rədd olunması ilə bağlı qərar qəbul edib. Həmin qərarlar Salyan rayon prokuroru və yaxud baş prokurorluğa müraciətlərim əsasında 6 dəfə ləğv olunmuş. Hansı səbəbdən bu dərəcədə qeyri-obyektiv ola bilməz ki, müstəntiqin qəbul elədiyi qərar ləğv oluna və yenidən təqdim oluna işin icraatı həmin müstəntiqə. Birinci şərt budur ki, buna kimdir himayədarlıq eləyən? Bu kimə arxayındır? Buna kimdir himayədarlıq eləyən ki, yəni qanunları saymırlar. Yəni, üzr istəyirəm, Rahib Quliyev hansısa başnazir deyir ki, Rahib Quliyev hansısa, üzr istəyirəm, xarici ölkə vətəndaşı deyir ki, Azərbaycan vətəndaşıdır. Kimdir bunun arxasında dayanan? Rahibin məni aldadan, Rahib Quliyev Ramazan oğlunun qohumu, yaxın qohumu Prezidentin Xüsusi Mühafizə Xidməti İdarəsinin əməkdaşıdır. Arif müəllim, Arif adında bir şəxsdir. Yəni, mən məsələ ilə bağlı ona da müraciət eləmişəm. Ona da məlumat vermişəm ki, sənin dayın oğlu məni aldadıb. Rüstəm Usubov məni materialı araşdıran Salyan rayon polis şöbəsinin müstəntiqi Sahib Səfərovu, istintaq idarəsi, istintaq bölməsinin rəhbəri Rəşad Nuriyevi, iki nəfər baş prokurorluğun əməkdaşı və Daxili İşlər Nazirliyinin əməkdaşlarının qəbul elədi. Tapşırıq verdi ki, məsələ obyektiv araşdırılsın. Sən demə, mən gələm sənətlərə baxam, o tarixi konkret sizə deyəm. Sən demə ki, bu Rüstəm müəllim bizi qəbul eləyənə qədər artıq material üzrə qərar qəbul olunmuşmuş. Demək, belə çıxır ki, baş prokuroru da məni aldadırmış. Yola vermək üçün imiş bu qəbullar. Formalli qəbullar imiş. Salyanda bəzi yoldaşları aldadıb. Düzü kimlərsə abrın gözləyib, onun fiziki, həmin şəxs karate üzrə qara kəmər ustasıdır. Bəlkə də ehtiyat eləyib, qorxub, öz iradlarını kiməsə bildirməyib, amma var. Mənim dəfələrlə ölkə başçısı İlham Əliyevə, birinci vitse-prezident Mehriban xanıma rəsmi müraciətlərim var ki, məni qəbul edin. Baş prokurorluq mənim işimə Rahib Quliyevin dələduz əməllərinə hüquqi qiymət vermir. Məsələ ilə bağlı məni şəxsi qəbul edin
Mən sizə öz irətlərimi bildirim, bəlkə siz bir ölkə başçısı, prezident olaraq tapşırıq verəsiniz, məsələ obyektiv araşdırılır. Müraciətlərim həmişə cavabsız qalıb. Ona görə də cənab səfir, Amerika Birləşmiş Millətləri Azərbaycandakı səfirinə müraciət eləmişəm ki, cənab səfir, xahiş edirəm, mənim səsimi, obyektiv məsələnin araşdırılması ilə bağlı mənim müraciətimi şəxsən ölkə başçısı cənab İlham Əliyevə çatdırasınız. Cənab prezident, sizdən çox xahiş edirəm. Bəzi məmurlar sizin etibarınızdan sui-istifadə edir. Amma çox xahiş edirəm, mənim haqq səsimi eşidin. Mənim 54 yaşım var. Haqqını haqqa verməyin. Mən də ali təhsili bir kadram. Hər bir şəxsin içində prinsipiallıq var. İmkan verə bilmərəm ki, o pulu kimsə mənimsəsin. O pul Rahib Quliyevdən alınsın, hansısa xəstələrə, az təminatlı ailələrə mən razıyam kəlli humanitar yardım olunsun. Amma o şəxsə qalmasın. Məsələyə də obyektiv qiymət verilsin. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.